Sabahınız xeyir dostlar, hər birinizi salamlayıram kanalımda. Gəlin sizə bugün belə bir açım edim. Yaxın gələcəkdə sizin münasibətinizdə nə kimi dəyişikliklər olacaq? Yaxın gələcəkdə sizin münasibətinizdə necə, nə kimi və yaxud da dəyişikliklər olacaq? Nə dəyişəcək münasibətinizdə? 3 variant qoyacağım dostlar. 1, 2, 3. Bu olsun. Siz indiki münasibətiniz və hansı dəyişikliklər olacaq? 1, 2, 3. Yaxın gələcəkdə sizin münasibətinizdə hansı dəyişikliklər olacaq və siz kim sevirsinizsə və yaxud da yeni başlanğıcdasınızsa, belə bir insan varsa həyatınıza tuta bilərsiniz və hansı variant xoşdur, tutun və mən birinci variantdan başlayıram. Bu adam da biraz ürəyində ehtiraslı adamdır, yaradıcı insandır. Ama belə bir şey deyim, biraz ürəyində narahatçılıq hissi var. Özü biraz narahat eləyir özünə də. Biraz tərəddüdlər ola bilər, biraz narahatçılıq ola bilər. Sizdə hisslər var. Qarşılıqlı hisslər. Yaxşı deyildi bu insan əslində. Hisslər qarşılıqlıdır. Sizin hissləriniz var bu insana. Yəni %100'dür bu. Burada çox uğurlu olmalıdır bu münasibət. Çox uğurlu bir münasibət gözləyir sizi. Necə deyərlər? İnkişaf olacaq da, yaxşı mənada. Başa düşürsünüz? Yaxşı mənada, yaxşı tərəfə gedir bu münasibət. Uğur tərəfə gedir bu münasibət. Hansısa maneə, hansısa problem varsa, o problem aradan götürüləsidir. Problem həll olunasıdır. Əgər ortada bir maneə varsa, maneə həll olunasıdır. Və burada mütləq bu münasibət yaxşı gedir. Burada deyək ki, belə deyim də, nəsə gözləyirsinizsə bu insandan bir hədiyyə, bəziləriniz ola bilər, nəsə bir hədiyyə gözləyirsiniz, böyük. Bu hədiyyə olacaq. Nəsə əldə eləyəcəksiniz. Yəni, burada hər şey yaxşıya gedir. Belə deyə bilərəm. Yaxşı dəyişikliklər olacaq. Daha yaxşı olacaq. Başa düşürsünüzmü? Münasibətiniz dostlar. Mütləq. Birinci variant. İkinci variant. Yaxın gələcəkdə münasibətində kim dəyişikliklər olacaq? Burada bəziləriniz ola bilsin, evli adamı tutmuşsunuz. Bəziləri evli adamı tutub burada. İç bucaqda olanlar daha çoxdur burada. Və belə deyim ki, bu adamın, burada indi belə deyim, siz məsələn optimist insansınız, şən insansınız, belə deyim ki, risk eləyən insansınız siz. Burada da münasibət, burada da sevgi var və burada da seçim eləyəsi olarsa bu adam sizi seçər. Yəni kimi sevirsə bu adam onu seçəcək. Hisslərlə addım atasıdır burada. Hisslərlə addım atılasıdır. Burada da getdikcə münasibət güclənəsidir. Daha çox sevgi olasıdır, daha dərinə gedəsidir münasibət, ayrılıq da görmürəm. Burada əla olacaq hər şey. Yəni subay adam da ola bilər, başa düşürsünüzmü? Yəni çoxunuz evli adam tutmuşsunuz deyə bilərəm, amma burada subaysınızsa da evlənəcəksiniz. Yəni əgər sizi maraqlandırırsa, bəli evlənərsiniz. Yaxşıya gedir. İndi dostlar, üçüncü variant, burada bu adam yol gedib gəlir, biraz problemləri var və bu problem həll olmalı. Burada üçü tutanlar sizin biraz bağlılığınız var. Mənfi enerji var, biraz ola bilər magiyada olmuş ola bilər özünüzü biraz əsir düşmüş kimi hiss edirsiniz, məcburi dözürsüz ola bilər, hətta bu adamı dözürsüz, başa düşürsünüzmü bu münasibətdə, belə də ola bilər. Söz söhbət də olur burada, xırda-xuruş sporlar, fikir ayrılıqları. Belə deyim, bu insanla necə olacaq? Əgər siz bu insanla küsülüsünüzsə, münasibət pisdirsə, geri barışarsınız. Başa düşürsünüzmü?
Eğer bu adamdan ayrılmaq istəyirsinizsə, özünüzdən asılıdır. Özünüz addım atarsınızsa ayrılarsınız. Amma mən belə görürəm ki, burada əgər aranızda söhbətlər olursa, çox böyük ehtimal ki, olur. Xırda-xuruş sporlar, fikir ayrılıqları, belə söhbətlər. Burada ayrılıq olmur, geri barışılır. Küsüb barışmaqlar görürəm belə. Küsüb barışmaqlar görürəm. Burada da ayrılıq yoxdur, küsüb barışmaqlar var. Belə. Burada belə də, yəni indi burada fikirləşin üçüncü variant. Yəni bu insan lazımdır sizə yoxmu? Yenə qərar siz verirsiniz, amma burada ayrılıq görmürəm. Küsüb barışmaqlar gözlənilir burada. Belə. Bax belə dostlar. Bu qədər yenə açımlar edəcəm. Çox sağ olun izlədiyinizə görə. Klass verin, abunə olun, yazın. Şəxsi baxım üçün də WhatsApp-ma yaza bilərsiniz. Açımlar edirəm. Çox sağ olun.